Artıq bir neçə aydır ki, dünyanın ən məşhur internet ensiklopediyası olan Wikipediyada Azərbaycan Xalq Cümhuriyyətinin yaranma tarixi barədə geniş məqalələr yerləşdirilir. Axıcı yeni çərçivəsində keçirilən bu layihənin əslində mayda yekunlaşması gözlənilirdi. Lakin Wikipediya könüllüləri Azərbaycan Xalq Cümhuriyyəti haqqında daha çox informasiya paylaşmaq niyyətindədirlər. Könüllü vikiçilərin sözünə görə 546 məqalə hazırlanıb və əsaslı redaktor olunaraq sayta yerləşdirilib. Kitabxanamızın əməkdaşlarından bir qrup könüllülər var ki, Wikipediyada fəaliyyət göstərir Azərbaycan dilli informasiyanın daha da geniş yayılması üçün. Biz 2018-ci ilin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi olması münasibətilə bu ilin əvvəlindən könüllülərimizlə birlikdə yeni layihəyə başladıq ki, məqsəd də Azərbaycan dilli Wikipediyada və ümumiyyətlə də Azərbaycan dilli elektron resurslarda cümhuriyyətimizlə bağlı məlumatların daha da artırılması üçün çalışmaq idi. Bu ilin əvvəllərindən başladıq, hal-hazırda da davam edir. Bu ilin sonuna qədər də davam elətdirməyi planlaşdırılıq. 10 nəfərdən ibarət könüllülər qrupu məqalələri təkcə Azərbaycan dilində hazırlamır. Həmçinin rus dilinə də tərcümə edirlər. Önəmli hesab etdikləri məlumatları isə peşəkar tərcüməçilərin yardımı ilə rus, ingilis, fransız, ispan, fars, hətta çex dilinə də çevirirlər. Mən könüllü vikiçiyəm. Əsasən Azərbaycan Wikipediyası üçün yazıram. Vətənpərvərlik mövzusunda yazıları isə Rus Wikipediyasına tərcümə edirəm. Məqsədim Rusiyada, eləcə də bütün dünyada Azərbaycanı daha dolğun tanıtmaqdır. Rus Wikipediyasının istifadəçiləri də bilsinlər ki, Azərbaycan Xalq Cümhuriyyəti nə zaman yaranıb, hansı bölgədə döyüşlər gedib. Bu il Azərbaycan Silahlı Qüvvələrinin də 100 yaşı qeyd olunur. Wikipediya könüllüləri ölkə üçün olduqca önəmli olan bu hadisədən də yan keçməyiblər. Onlar Azərbaycan ordusunun yaranma tarixi barədə 120 məqaləni artıq Wikipediyada yerləşdiriblər. Bu aydan Azərbaycan Xalq Cümhuriyyətinin yaratdığı Azərbaycan Milli Ordusunun 100 illiyidir həmçinin. Onunla da bağlı işlərə başlamışıq. Ordumuz barədə də təxminən 116 məqalə yaradılıb. Onların 94-ü sıfırdan yaradılıb. Təxminən 10 məqalə əsaslı redaktor olunub, 16 məqalədə xarici dilli Wikipediyada yerləşdirilib. Azərbaycanın informasiya təhlükəsizliyinin və reallıqlarının təbliğinə verdiyi töhfələrə görə könüllü vikiçilər sertifikatlarla təltif olunublar. Wikipediyada keçirilən Azərbaycan Xalq Cümhuriyyəti ayı layihəsinin nəticələrinə görə onlara xatirə kitabları da təqdim olunub. Fərəh Əliyevə, Ünvə Sabirqızı, Ennarə Əliyevə, Naib Haçiyev, CBC.